Bir neçə ay bundan əvvələ qədər Cəlilabad rayonunun bəzi yaşayış məntəqələrində koronavirusa yoluxma hallarına az rast gəlinirdi. Amma son günlər bir sıra kəndlərdə olduğu kimi rayonun Sərhədabad kəndində yoluxma halları artıb. Bu insanların, yəni necə deyim, buna laqeyd yanaşması ilə əlaqədardır. Yəni insanların əra məsafəsini saxlamaması, 10 nəfərdən çox insanların toplaşması, yəni biz televiziyalarda dəyişdirir ki, yəni bu olmazda insanlar, yəni necə ki bu xalqımız düşmənlə mübarizə apardı, ikinci cəhfədə də bizim mübarizə aparmalıyıq, yəni qorumalıyıq. Sərhədabad kəndində ondan çox ailənin koronavirusa yoluxduğu bildirilir. Həmin ailələrin xəstəliyi bir qədər yüngül olduğundan ev şəraitində sahə həkimləri tərəfindən müalicə olunur. Rayonda yoluxma hallarının qarşısını almaq məqsədi ilə dezinfeksiya işləri aparılır. Polis əməkdaşları isə ictimai yerlərdə reydlər keçirir, lakin buna baxmayaraq küçələrdə və ictimai yerlərdə qoruyucu maskalardan istifadə etməyənlərə rast gəlinir. Yadımdan çıxdı, cibimdəyim. Bunu mən də bilmişəm. Əvvəllər elə bilirdim boş şeydir bu. Amma bununla ciddi məşğul olmaq lazımdır. Riayət eləmək lazımdır qanunlara. Kimsə deməməlidir ki, maska taxmaq lazımdır. Qeyd edək ki, bugündən etibarən ölkə ərazisində tibbi maskadan istifadənin məcburi olması haqqında qanun qüvvəyə minib. Bu qaydaya riayət etməyən şəxslər isə 100 manat məbləğində cərimə olunacaqlar.